Elo Bey, hoş gördük stüdyomuzda sizi. İlk olarak ondan başlayaq ki, hal-hazırda şəhid ailələrini dəstəyiniz, maddi, mənəvi və onların xatirə parkları, onların evlərində təmirlər, işlər nə yerdə gedir? Ümumiyyətlə, indiyə qədər təxminən nə qədər ailələrə bu cür köməklər etmişsiniz? İstəyirdik biraz bu barədə danışaq, giriş olaraq. Məncə, ailələr mənə kömək edir. Mən öz düşüncələrimdə, öz işimi həyata keçirmək üçün onların mənə kömək edir. Ən azından dualarla, ən azından mənəvi dəstəklərlə. Günkü gündə mən hansısa bir ailəyə yox, mən Azərbaycan torpaqları uğrunda, haqq yolunda şəhid olan qəhrəmanlarımızın adlarını əbədiləşdirmək yolunda çalışıram. 99% həyatımı buna həsr eləmişəm. Qaldı ki, o arada da hansısa bir ailəyə, hansısa bir xırda bir yardımım olubsa, o da, yenə deyirəm, yardım yox, insanı borcum olub. Maliyyə dəstəyi vardı istəyirdik danışaq. Bu məsələlərin sizə, yəni bu işlərdə dəstək olan insanlar varmı? Yoxsa hamısını öz gücünüzlə eləyirsiniz? Bu işlərin, məsələn, bu böyük görünən işlərin nəticəsi səbəbkar olan insanlar var. Əlbəttə ki, dəyərli dostlarımız var ki, yəni, yenə də deyirəm, hər hansısa bir hesab kartımız, hesab nömrəmiz, hansısa bir qeyri-dövlət təşkilatımız yoxdur. Amma çox sədaqətli dostlarımız var. Hansı ki, illərlə də biz bir-birimizi... Onlar öz təşəbbüsünü edir, yoxsa siz ehtiyac olanda onlara deyirsiniz? Biz zaten bir yerdəyik. Düşüncələrimiz, amalımız, işimiz birdir. Bəs məmurlarla vəziyyət nə yerdədir? Məmurların öz işləri var. Onlar nə işlə məşğul olarsa, onlarla çox dəyərli məmurlarımız var, tanıdıqlarımız, amma onlarla bizim heç bir işimiz yoxdur. Bildiyimizə görə sizi bəzi rayonlarda sizə problem yaradıblar, hətta sizi həbs etmək istəyiblər. İstəyirdik bu barədə biraz danışaq. Əgər düzdürsə məlumat. Danışılan söz 99% düz olur, amma tanımadıqlarına görə olub elə bir şeylər, hadisələr olub. Tanımadıqlarına görə. Demək olar hansı rayonda olub? Valla, əgər hansısa bir rayonun adını çəksək, onda bu məsələ uzanacaq. Onda mən rayondakı icra hakimiyyətinin adını da çəkməliyəm. Ona da hazıram, amma məhkəmədə deyir ki, hal-hazırda. Ona görə oraya girməyək. Ümumiyyətlə, icra nümayəndələrlə hazırki vəziyyətiniz necədir? Yəni, anlaşılmazlıq bitib, yoxsa hələ də davam edənlər var? Bitib. Bitib? Bitib. Onların sizə dəstəyi hansı formada olur? Mane olmamaqla. Və başqa bir dəstəkləri yoxdur? Yox. Sadəcə mane olmamaqlardır mənə dəstək. Problem yaratmamaqlardır mənə dəstək. Ümumiyyətlə, problem yaratmaq istəyəndə onların məqsədi nədən ibarət olur? Kölgələrindən qorxduqlarından, öz kölgələrindən qorxurlar. 99% elə bil ki, onları hansısa bir qüvvə yönətir və yaxud onların vəzifəyə gəlməklərində səbəbkar olan hansısa bir qüvvə var. Yəni, dövlət başçımız kənarda darmaq şərtində. Yəni. Bu vətən uğrunda təbii ki, əsrlər boyu, illər boyu şəhid olan insanlarımız olub. Ümumiyyətlə, siz şəhid abidələrini, məzarlarını düzəldəndə fərq qoyursunuz. Məsələn, 21-ci əsrdə müharibə aparmış şəhidlərimiz, 90-cı illər, ondan əvvəlkilər. Yəni, sizin üçün bir fərq var ki? Heç bir şəhidimizdə fərq yoxdur. Onlar hamısı qəhrəmandır. Onlar hamısı yenə də eyni sözə gəlib çıxır, canını qurban vermişlərdir. Onlarda da fərq qoyan insanlar da məncə yanlış yoldadırlar, fərq qoyulmamalıdır. Görülən işlər, yəni bizim gördüyümüz işlər onu göstərir ki, biz 90-cı illərdən yox, hətta gün tarixindən tikdiyimiz parklara ucatdığımız abidələrdə gün tarixlərindən biz şəhidlərimizin adlarını əbədiləşdiririk parklarda. Nəinki il tarixlərindən. Əlbəttə ki, birinci şəhidimiz hansı gün şəhid olubsa, ilk öncə onun adını əbədiləşdiririk, sonra da obrisinin adını əbədiləşdiririk. Günləri mübarizimiz var, bir gün Polad Əfşimovumuz var, onların rayonunda da olan abidələrdə də hər hansı bir rayonda abidə tikərkən fərq etməz kim olursa olsun, olsun orada, abidələrimizin başında duran ilk şəhid olanlardır. Bəs şəhidlərin yaxınları sui-istifadə hallarına yol verirlər? O insan hallı, insan hallardır. Onlar o haqda... Yəni, müşahidə eləmişsiniz? Hər zaman olub, hər zaman olub, yenə də olacaq. Hər ölkədə də olub, belə bir şeylər olacaq. O çoxluğu götürəndə yox. Reaksiyanız necə olur? Onlarla razılaşırsınız, yoxsa biraz uzaqlaşırsınız? Yəni, hər hansı bir şəhidin yaxını öz doğma şəhidinin belə deyə, adından istifadə eləmək istəyir, öz digər məqsədləri üçün. Bilirsiniz necədir? Əslində, şəhid ailəsinə elə bir şirayət yaratmamalıyıq ki, o hər hansı bir nədənsə istifadə eləsin. O istifadə eləmədən öncə onun hər bir işi lazım olan səviyyədə təmin olmalıdır. Əlbəttə ki, iradlarım ola bilər onda ki, yəni bir insan öz şəhid üçün heç bir şey eləmirsə, şəhidin tanıtımı üçün heç bir şey eləmirsə, ancaq öz şəxsi mənafiə üçün hər hansı bir iş görürsə,
Lap şehid anası da olsa ona iradım var. Ama çok değil bunlar. Yine de diyorum, şehid ailelerin içinde yine yok şeklinde var bunlar ki o da normal olan haldir. Biz o vakitte danışmıyor. Biz danışsak şehid anaları bugünkü günde özleri özlerine fikir, özleri özlerine şerait yaradır. Biz danışsak şehid anaları hatta şehid abideler tikirlər. Şehitlerin adlarını yaşatmak için, əbədiləşdirmek için, gelecek neslimize kahramanlarını tanıtmak için. Biz ondan danışaq ki, şehid analarımız imkansız insanlara, uşaqlara, ehtiyacı olan uşaqlara yardım edir, köməklik edir, onları əyləndirir, öz dərdlərini unutur onlarla bir yerdə. İctimai birlik sədirləri, ümumiyyətlə onların üzvlərinin fəaliyyəti necə sizi qane eləyir? Qeyd sədirləri olsun, onların üzvləri olsun, yəni onlarda heyət çox olur nisbətən iş görmək baxımından. Ama ortada elə də böyük fəaliyyət görünmür. Bəlkə də işləyirlər, göstərmirlər, amma fakt ortada çox da görünmür onların işləri. Sizcə bunun səbəbi nədir? Axı dövlət də dəstək verir olaraq. Mən dövlətin dəstəyindən faydalanan insanların nə etdiklərini deyə bilmərəm, amma nə etmək mən olsam nə edərdim onu deyə bilərəm. Aha, maraqlı olar. Bugünkü gündə hər kəs bilir ki, dövlət dəstəyindən faydalanmırıq biz. Biz özümüzü hər zaman dövlətə borclu bilirik. Əslində xalq dövlətdir. Dövlət xalq deyil. Biz xalq olaraq dövlətimizə borcluyuq. Dövlətimizin inkişaf eləməyi üçün, dövlətimizin daha da yüksək zirvələrə qalxması üçün, tanınması üçün biz xalq olaraq özümüzü olaraq borclu bilən çevrəmiz var. Amma qaldı ki, dövlətimizin hansısa bir təbəqəsi qeyri dövlət təşkilatı açmaqla, hansısa bir birlik qurmaqla dövlətimizdən istifadə edib dövlətimizə faydalı heç bir iş görmür. Hətta dövlətimizin xalqımızın mentalitetinə belə zərər verəcək işlər görür. Onları da qınayarıq. Onları da qınayarıq. Real ad çəksəz, real görülən işlərdən danışsaz ki, bu işləri siz necə baxırsınız? Mən onda öz fikrimi deyə bilərəm. Amma elə bir şəxsim olaraq, elə bir insan tanımıram ki, mənim yanımda hər hansı bir səhv eləsin, mən susun deyənim, ona haqq verim. Bəzən şəhidlərin yaxınları bildirir ki, müəyyən dövlət qurumları adlarını çəkib ki, bizə problem yaradır, tikdiyimiz sökür. Ümumiyyətlə, necə düşünürsünüz, bu problemlərin kökündə nədə yanır? Çünki bayaq bir fikir dediniz ki, bizim imkanı yaratmamalıdır ki, onların nəyəsə ehtiyacı olsun. Amma fakt ortada belə bir problem var. Dövlət qurumu qarşı tərəfi günahlandırır, qarşı tərəfdə dövlət qurumu, yəni həssas insanlar da onları. İlk öncə dövlət qurumu olan şəxslər özləri öz gördüyü işlərlə örnək olmalıdır. Əgər dövlət qurumu olan şəxslər cinayətin içində, rüşvətxorluğun içində, o qarşı tərəfdə tutduğu haqsızlığın daha çox haqsızlıqların içində olmaqlarına baxmayaraq bir şəhid ailəsinə və yaxud bir sıravi insana sən bu işdə niyə bu işi gördün, sən düz eləməmsən deyib onu qanun çərçivəsində yenə acımasız əzirsə, onda mən istərdim ki, o qurum rəhbərlərini o vəzifəyə təyin edən bir mənalı Cənab Prezident İlham Əliyev, o qurumun rəhbəri olan icra başçısı və yaxud hansısa bir rəhbər araşdırılsın. O nə işlərlə məşğuldur? Qaldı ki, hansısa bir yəni, toxunmamazlıq təmin olmuş şəhid ailəsi qalxıb qanunsuz hansısa bir iş görürsə, ondakı o günahı qanun çərçivəsində sübut eləyən yenə də həmin o icra başçısına demək lazımdır ki, sən nə işlər görürsən, sən nə bilirsən. Yəni, bugünkü gündə söküləcək ev varsa, haqsızlıq, yəni məhkəməyə veriləcək şəxs varsa şəhid ailələrin içində, o ən son olmalıdır. Şəhid anası olaraq, o ən son məhkəməyə verilməlidir. İlk öncə məmurun özü məhkəməyə verilməlidir, məmurun özü araşdırılmalıdır. Əgər o məmurda qüsur yoxdursa, o məmur onda özünə haqq qazandıracaq və yaxud qarşısındakı şəhid ailəsinə iddia sürəcək haqqı ola bilər. Ümumiyyətlə, bir şəhidin bulağı mı deyək, abidəsi mi deyək, ümumiyyətlə, şəhid parkı mı deyək, təxminən neçə başa gəlir? Yəni, çünki elə insanlar var, bəlkə də eləmək istəyir, amma bu işin ağırlığından qorxur. Biraz bunu açardınız, belə izah edərdiniz. Yəni, nədən başlamaq lazımdır? Birlikdən. Birlikdən və layihədən və görəcək işi qarşındakı insanlara, çevrəyə göstərməyi bacarmalısan. Və o ərazidə olan təbii sərvətdən, o ərazidə olan relifdən asılıdır. Yəni, elə bir yer var ki, orada Allahımıza şükür olsun, Azərbaycanın dörd bir tərəfi təbii sərvətlə doludur. Elə bir yer var ki, orada yaşıllıq da var, bağ da var, bağça da var. Sadəcə orada qəhrəmanların adlarını sıralamaqla o işi bitirmiş olsan, böyük bir park dikmiş görünürsən. Amma o var orada.
Bəs maddiyyat məsələsi, təxminən belə bir sualı biraz istəyirik açıq cavablandırasınız. Nə qədər pul lazımdır sizin kimi xeyriyyəçiliyə başlamaq? Söhbət maddi tərəfdən gedir, mənəvi tərəfə hələ girməyək. Yəni nə iş görəcəksiniz? Ümumiyyətlə bir kimsə məsələn sizin kimi, o da Elman Əsədullayev olmaq istəyirsə, onun kimi olmaq istəyirsə, məsələn bir park tikmək istəyir, bir bulaq tikmək istəyir, bir şəhidin büstünü qoymaq istəyir. Hardan başlamalıdır? Birliyi bildik. Məsələn, güvəndiyi 2-3 insan yanında var. Və sonrakı addımları nə olmalıdır? Nə qədər əlində pul olmalıdır? Kimdən məsləhətləşməlidir? Hal-hazırda yəni onlarla demirəm, yüzlərlə, özünüz də bilirsiniz ki, yüzlərlə insanlar var ki, bizim gördüyümüz işi görmək istəyirlər və biz də onlardan biri idik nə baxsa, babalarımızın gördüyü işləri görmək istədik, gördük. Bu işləri görmək istəyənlər bizdən bir yerdə bu yola çıxır, orada bütün hər şeyi şəffafçasına görür və onlar da davam edir. Bugünləri tək Elman deyir ki, bugünləri o qədər Elmanlar var ki, işi davam edir. Məndən bir olub, bu yola bir yerdə çıxıb, məndən ayrılıb bu işi davam edən insanlara hər zaman təşəkkür edirəm. Hər zaman sevinirəm ki, bəli, artıq bu da bir kadr kimi, şəkər kadr oldu və bu işləri davam elədi. Yəni, bu işlərdə sərmayə təcrübəli insanların yanında az da olsa bir təcrübə qazanmaqdır. Ən gözəl sərmayə. Elman bəy, siz əslən cənublu olsanız da, daha çox cənubdan başqa digər zonalarda iş görürsünüz cənuba nisbətən. Bunun hər hansı bir səbəbi var, yoxsa təsadüfən belə alınır? Yox, təsadüfən alınmır. Əslində, cənub bizim ən vacib bir yerimizdir, zonamız. Niyə? Çünki Təbrizimiz var, bizim İranımız var, bizim ən əsas yer oradır əslində. Siyasi səhv buraxmaq istəmədiyimə görə danışmayacağım o mövzuda. Amma cəhfə bölgəsində hal-hazırda müharibə gedir, orada bir gün orada olmalıyıq, orada abidələr tikilməlidir. Mən çox istəyirəm ki, şehrimizin, qəhrəmanımızın qanı tökülən, qanı töküldüyü yerdə abidələr tikilsin. Tovuz rayonu Ağdam kəndində orada iş görən insanlardan şəhid olanlar da oldu. Yenə də deyirəm, məmiyam da məmur olmayıb. Biz nə iş görmüşüksə, onlar Allah görür, xalq görür, cəmat görür, milliyyət görür. Amma mənim yanımda məmur olmayıb orada. Amma orada bildiyimə görə bir, hətta bir tövlə də bir şəhidi aləsinin evini tikmişdir, təsərrüfatı inkişaf elətdirsin, bir bulaq görmüşdüm mən orada. Bu barədə istəyirəm biraz danışırım. Ümumiyyətlə, orada hansı işlər görülüb o məlum hadisələrdən sonra? Bizim orada çox qalmağımızın səbəbi o idi ki, yəni orada artıq ermənilərin görmək istədiyi onların hiləsinin qabağını, yəni cəmaat orada təşvişə düşməsin ki, yəni qaçmaq lazımdır, orada qalmaq lazımdır. Ona görə biz orada inşaatı biraz geniş şəkildə götürdük. İmkanımız az olsa belə, məsələn, orada daşlar tökülməyi, orada materiallar getməyi, hal-hazırda tökülən daşlarda tikilməməyi, qalmaq orada hamamların, yəni az da olsa hər kəsin həyətində bir iş görməyimizin səbəbi insanların orada təşvişə düşməməyə, yəni qorxu altına düşməməyə, yəni burada əgər iş gedirsə, qarşı tərəfdə əskərimiz arxa cəbhədə iş gedir, dövlət burada iş görür, xalqımız burada iş görür. O bir tərəfdən də düşmənlərimiz, bu adamları biz burada qorxusa bilmirik, tam tərsinə inşaata başladılar. Bunlar burada iş görürlər, bunlar qorxmaq əvəzində biraz da burada iş görməyə başladılar. Onların təxribatı baş tutmasın deyə biz orada çox qaldıq və çox gördük. Qaldı ki, orada yenə də deyirəm, mən dövlət işçilərinin hər birinə bunu istəməzdim, şamil edim. Amma həqiqət budur ki, bizim görə biləcəyimiz işlər, daha da böyük iş görə biləcəyimiz hallarda bizə mane olan çox şeylər oldu. Elə mane olmaq dediniz, hələlik məmurları qoyaq qırağa, çox onlara üstünə getməyək. Gəlin biraz da vətəndaşlardan danışaq. Hansı rayonda bu işlərdə vətəndaşların daha çox dəstəyini hiss etdiniz? Dəstək verməyənlərin də adını çəkməyək, pisləmək istəməzdik bu mövzuda. Daha çox müsbət addım atan zonalar istəyərdik biraz olaraq da danışasınız. Hansı kəndlərdə, hansı rayonlarda sizə gözləmədiyiniz abava ilə qarşılaşdınız? Mən bir hər rayonda bir şey gördüm. İş görmək istəyən çox insan var Azərbaycan. Adları istəyirdi çəkəsiz, rayon mu, kənd mi? Bir-birinə bənzərdir bunlar, hamısı bir-birinə bənzər. Vətəndaş olaraq Azərbaycan vətəndaşı var cənub bölgəsindən var, qərbdə yaşayır, qərbdə yaşayan qərbli var, cənubda yaşayır. Artıq regionlardakı insanlar qarışıb bir-birinə. Ona görə regionu haqqında danışmaq məncə... Bəs laqeyd münasibət göstərənləri gördünüz? Laqeyd münasibət demirəcəm ona, sadəcə qorxu deyəcəm ona. İmkan olan insanlar hal-hazırda Azərbaycanda
vətənpərvər iş görməyə qorxurlar. Sizə şəhid ailələri özləri müraciət edir, yoxsa siz onları tapırsınız? Hal-hazırdakı durumda 70% özləri müraciət edir. Ən çox problemləri nədir, nə istəyirlər sizdən? Oğlanla evlatların tarixə düşməyi, adlarının əbədləşməyi, başqa heç bir şey. Bəs maddi problemləri olanlar çoxdur aralarında? Heç bir şeyin anası maddi probleminə görə mənə zəng edir. Dilə gətirmirlər. Yox, görməmişəm. Problemləri olduğu çoxdur, görürəm. Problem bitməz insan aləmində, amma mən görməmişəm. Maddi problemlə görə mənə zəng edir. Övladların abidələri üçün sizə müraciət edənlər bildirirlər, ümumiyyətlə sizdən əvvəl harasa müraciət edirlər, fərqi yoxdur. Hər gün yediyiləri qida qədər deyə bilərəm ki, o müraciətlərin sayı yoxdur. Hər yerində. Bəs seçimi necə edirsiniz? Əgər bir şəhid ailəsi yaşadığı regionda bütün şəhidlərin adını əbədiləşdirmək istəyirsə, onun yanında olurum. Tək öz üçün istəyəni yox. Yox artıq. Amma bildiyimizə görə siz Lənkəranda bir abidə tikmişdiniz. Hətta icra başçısı da ora gəlmişdi açılışına. Orada amma bir şəhidin məzarını tikmişdiniz. Daşdatürk kəndi var. Bəli, bəli. Daşdatürk kəndinin bir şəhidi var. İkinci şəhid olmadığına görə mən də bu sualların cavabını işimizlə vermək üçün dəyərli dostumuzla mən bu qərarı verdim. Dəyərli dostuma o işi qəbul etdim, ona görə dedim ona, yenə də təkrarlayıram ki, burada bir şəhidimiz var, kəndimizin bir şəhidi var və kəndimizin girişində o şəhidin adına park dikdik, balaca bir park dikdik ki, o şəhidimiz orada iki dənə olsaydı, o parkda iki dənə şəhidimizi qoyardıq. O kənddə bir şəhid vardı. Yəni biz kənddə 10 şəhid, 20 şəhid varsa, onların 9-unu kənarda qoyub birinin adını əbədiləşdirməyi düşüncəsində olmamışıq. Eləmiş isə də, əgər o işi görmüş isə də qüsurumuzdur. Daşdatürk kəndində ikinci şəhid varsa, biz onu bilməmişik, işitməmişik, rəsmi olaraq el içində, el araşdırmamızda da görməmişik. Ona görə də orada bir şəhid görünür. Olsa bilsəm ki, Daşdatürk kəndində yenə bir şəhid var, bu günlər burada durub birinci kim olaraq onun da adını əbədiləşdirir. Lənkəran demişkən, sizin köməkçilərinizdən biri, rəhmətli bizim dostumuz Zaur şəhid oldu. Yadıma gəlir ki, deyəsən, müharibə sabahsı günü başlayardı. Mən elə sizin həyatdan sizin materialları vurduq, Tovuzun Ağdam kəndində işləməyə gedirdiniz. Və iki gün keçdi, Zaurun şəhid olma xəbəri gəldi. Yeri gəlmişkən istəyərdik, onunla necə yol getdiniz, nə danışdınız, necə ayrıldınız? Bu barədə bir məlumat. Zaur Qoşqar Hacıyevin əsgər yoldaşı idi. Zaur Qoşqar Hacıyevin dəfinindən sonra çox bir uzun söhbətlərdən sonra o mənə yaxınlaşdı və mənə dostluq elədi. Zaur İsmailzadə deyək də. Bəli. Zaur İsmailzadənin mənim üçün o şəhidimizin xatirəsi çoxdur. Çünki o şəhid olmamışdan öncə Ceyhun var Gəncədən şəhid atası. O da bizlə idi. Anar var. Balakənddə Anar var. Bağbandır. O da bizlə olub. Bir neçə nəfər bizlə olub bu alayda. Zaur o şəhiddir ki, Zaur şəhid olmamışdan qabaq minlərlə şəhidə, onlarla rayonda hər bir məzarda pandemiya dövründə şəhidlərin məzarı boş qalmasın deyə oranı gül çiçəyinə bəzədib və o məzarların təmizliyində bizlə bir yerdə olub. Gecə gündüz yorulmadan hətta maşın işıqlarından məzarlar təmizlənib, ora gül çiçək qoyulub ki, şəhidlərimiz, anaları, valideynləri o vaxtı yəni pandemiya olduğuna görə çıxmaq icazı yox idi, qadağa idi. O anda Zaur bizimlə ta Daşkəsənə qədər, demək olar ki, bütün rayonların şəhidlərinin hamısının ziyarətində olub. Ölməmişdən, şəhid olmamışdan üzr istəyirəm, şəhid olmamışdan öncə bütün şəhidləri ziyarət edən qardaşımız olub. Buna bənzər çox işlər görüb bizlə o. Əmam bəy, istərdik ki, sonda ümumiyyətlə bu xeyriyyəti yoluna çıxmışsınız. Sizin davamçılarınız da hər halda olmaq istəyənlər var bu ölkədə, bu işi görmək istəyənlər var ən azı. Onlara geniş formada öz məsləhətlərinizi verərdiniz. Nə etmək lazımdır, işlərə haradan başlamaq lazımdır, nəyə diqqət eləmək lazımdır, hansı insanların nazı ilə oynamaq lazımdır. Bu barədə də istəyərdik, biraz danışasınız. Bir mənçilik olmamalıdır. İki, hər kəsi dinləməyi bacarmalıdırlar. Üç, el onları tanıtsın. Onlar özlərini tanıtmaq üçün vaxt itirməsinlər. Ən vacib olan şeylərdir. Vaxtını işə versinlər. Özlərini tanıtmağa, özlərini çəkib şəkillərini paylaşmağa verməsinlər. Çox vaxt alır o iş.
Facebook'da reylərlə vaxt itirməsinlər. Onlara olan rey. Bir insanı hər kəs sevə bilməz. Facebook'a çox vaxt ayırmasınlar. İşə versinlər özlərini. Reallıq Azərbaycan qəhrəmanlıq yaşadan bir ölkədir. Reallıq Azərbaycanda real qəhrəmanlar var. Onları tanıtsınlar. Onlara gələcək tariximizə yazsınlar. Mən gördüyüm işdə örnek olmaq üçün əməlimizlə örnek olmağa çalışırıq. Amma gördüyümüz işləri görmək istəyən insanlara yenə həqiqətən də səmimi qəlbdən deyirəm, əsker olmağa hazırıq. Nəinki onları özümüzə əsker eləmək. Bizim işimizi görmək istəyən insanların əsker olmağa hazırıq, inanmayan səhərdən zəng eləsin, yanımıza gəlsin, biz onların əsker olaq. Yetər ki, onlar bu işi görsünlər, biz onlara əskerlik edək.